Vəfa, təzə xəbər var səndə, qız. Bəli, bəli. Niyə eləməz elədin ki? Yeni gözəl mahnılarım var, proyektlərim var. Niyə eləmişsən onu? Nə eləmişim? Doğrudan şok oldum doğrusu. Doğru. Neçə il bir yerdəydiniz? Mən haqqda danışmaq istəmirəm, Zahir. Məsələyə son qoyulub, subaydı artıq. Mənə niyə baxırsan? Sən bilirsən də. Nə, söhbət nə söhbəti oldu? Mən sənə o vaxtlar nə demişdim? O qədər söz demirsən, zor nə bilim hansı deyirsən. Yadında deyil. Bilmirəm hansı. Nə vaxtda buna xitab verdin bu məsələyə? Elə sizlə Rusiyada olandı. Orada bildin. Mənim qaldı, qəp. Mənim bir Abbasım harada qaldı? Doğrudan artıq onsuz zaks yox idi, nigah yox idi da. Nigah var idi. Necə var idi? O dini. Kəbin var idi sizdə. Kəbində. Ona da artıq son qoyuldu. Ay xanım, iki uşağın var ya sənin. Vəfa, bir şey deyəcəm, incimə. Deyim, deməyim. İstədiyimi deyə bilərsin. Vəfa, sən düşünüb niyə addım atmadın ilk olaraq? Mən düşünmədən heç bir addım atmamışam bugünə qədər. Önümdə daha yaxşı yollar olsaydı, hər halda orayla yürüyərdim. Qismət beləymiş, belə gətirdi, belə oldu. Amma iki uşaq var ortada. Var, var da. Yəni, o qədər üç uşaqla da ayrılan var, dörd uşaqla da ayrılan var. Niyə qəti oldu bu qərarın sənin? Mən bir dəfə sizin də efirdə də demişdim. Mənim bu münasibətim, belə deyək də, sevgi, necə sevgi idi? Yəni, onun sevgisini sevirdim. Onun mənə diqqətini, sevgisini, yəni bunları sevirdim. Və sevən bir insanın sevmədiyini görmək biraz ağırdı qadın üçün, çox çətindi. Ona görə də qismət bir oldu. O vaxtlar ümumiyyətlə, sənin bu çox dava ilə alınmışdı sənin bu sevdan. Mən onu bilirdim, şahidiyəm. Yəni, bu məsələ artıq bitdi, qutardı. Qaldı o qardaşa, qardaş, toya getdik. Toyun pulu gəlib çıxmadı, deyicim, mən onu deyirəm. Onu gətir, indi ayrılın. Mən vəfəyə görə susmuşdum. Toya getdi, iki gün toy tanışıblar, birini verir, öbürsünü də toyunu zar aparır. Elə şey olur. Zar, yox, əslində elə olmadı. Elə olmuşdu. Ətini yiyərəm, sümüyünü atmaram. Var, onda boşam, yalandan deyirlər. Yox, yalan demirəm. Amma ki, orada sadəcə olaraq siz yanlış anlamışdınız. Yəni, elə bir insan deyil ki... Mən iki toya elə getərdim, Vəfa. Ömründə olmadı. Yanlış anlaşılma olmuşdu. Anlaşılmadı, anlaşılmanı həyətlə. Heçə getmişdiniz ki, zar. Nəsə, oldu, oldu.